Köhnə mollaxanaların ruhunu dəyişib dünyəvi təhsil verən adam Seyid Əzim Şirvani. 1835-ci il iyul ayının 9-unda Şamaxıda ruhani ailəsində anadan olub. Seyid Əzim hələ kiçik yaşlarında ikən Şamaxının tanınmış mötəbər şəxslərindən biri olan atası Seyid Məhəmməd vəfat edib. Seyid Əzim ana babası Molla Hüseyin himayəsi altında yaşayıb. Babasından ərəb fars dillərini öyrənən Seyid Əzim təxminən 10 il sonra Şamaxıya qayıdır və burada mədrəsədə oxuyub orta ruhani təhsilini tamamlayır. 1856-cı ildə ali ruhani təhsili almaq həvəsi 21 yaşlı gənc Seyid Əzmi İraqa, əvvəl Nəcəf və Bağdada, sonra isə Suriyan Şam şəhərinə aparır. Gənc şair İraqda oxuyarkən dünyavi elmlərə də böyük maraq göstərir. Şamaxıya qayıtdıqdan sonra 1879-cu ildə orada yeni üsul üzrə məktəb açaraq ömrünün axırına qədər burada müəllimlik edir. Köhnə məllaxanalardan fərqli olaraq o bu məktəbdə uşaqlara dini elmlərlə yanaşı Azərbaycan və fars dillərini təlim edir. Tarix, coğrafiya, hesab və s. fənlərdən ibtidai məlumat da verirdi. Təsadüfü deyil ki, Azərbaycan görkəmli şairi Mirzə Ələkbər Sabir, məşhur yazıcı pedagog Sultan Məcid Qənizadə və bir sıra başqa yazıcılar məhz onun məktəbində oxumuşlar. Zəngin ədəbi yaradıcılığa malik olan Seyid Əzim Şirvaninin bədii irsi biri Azərbaycanca, digəri isə farsca böyük külliyyatdan ibarətdir. Azərbaycanca bədii irsinin əsasını qəzəl janrı təşkil edir. Şairin əsərləri içərisində müxtəlif şərq mənbələrindən etdiyi tərcümələr, Sədi, Hafiz və Məhəmməd Füzulinin şeirlərinə yazdığı nəzirələr də var. Lakin bunlar şairin zəngin bədii irsi içərisində az yer tutur. Seyid Əzim Şirvan yaradıcılığının çox hissəsi lirik janrda yazılmış orijinal əsərlərdən ibarətdir ki, bunların da çoxu qəzəllərdir. Seyid Əzim Şirvanın yaradıcılığının ikinci mərhələsi onun marifçi, tənqidi, satirik şeirlərlə başlayır ki, artıq bu zamandan etibarən onun yaradıcılığında realizm üstünlük təşkil edir. Onun realist şeir yaradıcılığı sahəsində keçməsində Əkinçi qəzetinin mühüm rolu olmuşdur. Şairin əsərləri içərisində öyüd, təmsil, didaktik mahiyyət daşıyan mənzum hekayələr də vardır ki, bunların da müəyyən bir hissəsi öz ideyaları etibarilə onun marifçi şeirləri ilə birləşir. Doğruluq, mərdlik, dostluq, yoldaşlıqda mətanət, çalışqanlıq, əzlənlərə kömək, insanlara yaxşı rəftar və s. gözəl və nəcib sifətlərin tərbiyələndirilməsi həmin öyüdlərin əsas məzmununu təşkil edir. Seyid Əzim Şirvani İctimai mahiyyət daşıyan satiraları onun ümumi yaradıcılığının müstəsna mövqeyə yer tutur. Onu öz dövrünün böyük realist şairi kimi tanıdan yerdəkilərin göyə şikayət etmələri, Allaha rüşvət, köpəyə ehsan, dəli şeytan, məkri zənan, bəx qazisi və xarrat, müştəhidin təmsilindən qayıtması, elmsiz alim, alim oğul ilə avam ata və s. satiralarıdır. Onun dini və cahiliyi tənqid edən əsərləri zamanında ona qarşı təzyiqləri artırmışdır. Allaha rüşvət zamanında insanların avamlığı, dünya görüşünün məhdudluğunu göstərir və tənqid edirdi. Öz zəngin yaradıcılığı ilə Azərbaycan ədəbiyyat tarixində qızıl səhifələr əlavə edən Seyid Əzim Şirvani 1888-ci il iyulun 1-də Şamaxıda vəfat edib.